mən Nihat Əhməzli. Bütün yaxşı qaqaşları öpürəm. Bütün yaxşı qaqaşlara alqışlar gəlir. Elədir ki, qaqaş, pisənmişə pisdir, yaxşanmışə yaxşıdır. Bizə hörmətsizlik edən qaqaşlar da var. Hörmətsizlik edib deyəndə bizim mahnıların altına gic-gic şeylər yazırlar. Belə edərək bizə hörmətsizlik edirlər. Bizim üçün fərqi yoxdur, dəxli yoxdur. İtirər kərvan keçər. Amma ki, bunları eləməsələr daha da yaxşı olar. Bütün yaxşı qaqaşları öpürəm.